Xalq artisti Ağadadaş Ağayevlə müğənni Qədir Qızılsəz Püslüymüş. Axşam az xəbər verir ki, bu haqda aparıcı Zaur Kamal 5-də 5 proqramında deyib. O bildirib ki, ifaçılar uzun illərdir danışmır. Qədir Qızılsəz Püslü olduqlarını təsdiqləsə də səbəbini açıqlamaq istəməyib. O bildirib ki, Ağadadaş Ağayevlə üz-üzə gəlsə, barışacaq. Qarışqanı belə incidən adam deyiləm. Nəyə görəsə incimişəm, küsməmişəm, münasibətlərimiz soyuqdur. Bir-birimizi görmürük. Küsməyə əsas yoxdur. Heç küsməyimizin vaxtını xatırlamıram. Ona nə etmişəm ki? Bəlkə də rastlaşsaq, görüşəcəyik.